Yəqin siz də düşünmüsünüz, ağıllı olmaq əslində nə deməkdir? Yəni, bu sadəcə imtahanlardan yüksək bal toplamaqdan ibarətdir. Howard Gardner adlı bir psixoloq deyir ki, yox, əslində bu, hekayənin çox-çox kiçik bir hissəsidir. Gəlin bugün zəka haqqında bildiyimiz hər şeyi, demək olar ki, alt-üst edən bir ideyaya baxaq. Çoxnövlü intellekt nəzəriyyəsinə. Gəlin birbaşa məsələnin kökünə enək və elə Howard Gardnerin öz sözlərinə qulaq asaq. Bu sitat həqiqətən də hər şeyi yerindən oynadır. Bir saniyəlik dayanıb düşünək. Əgər biz imtahan üçün əzbərlədiyimiz hər şeyi cəmi bir ay sonra unuduruqsa, onda bizim təhsil sistemimiz əslində nəyi ölçür? Bu, üzərində ciddi düşünməli olduğumuz bir sualdır. Elə deyilmi? Bəli, əsas sual da elə budur. Əgər zəka sadəcə yüksək qiymətlərdən ibarət deyilsə, bəs onda nədir? Gəlin bu araşdırmada birlikdə bu sualın cavabını axtaraq. Yaxşı, qarşıdakı bir neçə dəqiqə ərzində sizi maraqlı bir kəşf səyahətinə aparacağam. Planımız belədir. Əvvəlcə, köhnə zəka anlayışını bir yerdə sorğulayacağıq. Sonra, Gardnerin həqiqətən də heyrətamiz nəzəriyyəsi ilə tanış olacağıq. Ardınca, ağıllı olmağın 8 fərqli yolunu kəşf edəcəyik. Və ən vacibi, bu bilikləri özünüzə necə tətbiq edəcəyinizi, güclü tərəflərinizi necə tapacağınızı və yeni öyrənmə üsullarını necə mənimsəyəcəyinizi görəcəyik. Hazırsınızsa, başlayaq. Deməli, birinci hissə, zəka tək bir ölçü vahididirmi? Bilirsiniz, uzun illər bizə deyilib ki, zəka sadəcə IQ deyilən bir rəqəmlə ölçülür. Amma bir düşünək, bu model insan bacarıqlarının bütün o geniş spektrını, bütün o rəngarəngliyini həqiqətən əhatə edə bilirmi? Və bu sual bizi birbaşa ikinci hissəyə, Gardnerin çoxnövlü intellekt nəzəriyyəsinə gətirib çıxarır. Baxın, psixoloq Howard Gardner bu köhnə modelə dayan dedi. O dedi ki, zəka tək bir şey deyil. Əksinə, o bir-birindən tamamilə fərqli qabiliyyətlər toplusudur. Bu, o dövr üçün əsl inqilabi bir fikir idi desəm yanılmaram. İndi isə gəldik ən maraqlı yerə. Gəlin bu nəzəriyyənin lap özəyinə baş vuraq və ağıllı olmağın 8 fərqli yolunu birlikdə kəşf edək. Unutmayın, hər birimiz bu növlərdən bəzilərində daha güclü ola bilərik. Görəsən, sizin güclü tərəfiniz hansıdır? Birincisi, verbal-lingvistik intellekt, yəni gəlin buna qısaca söz zəkası deyək. Bu insanlar üçün sözlər sanki bir oyun meydançasıdır. Bu insanlar oxumaqdan, yazmaqdan, hekayələr danışmaqdan inanılmaz zövq alırlar. Məsələn, gözəl bir şeir yazan şairi və ya böyük bir kütləni sözləri ilə ruhlandıran natiqi düşünün, onların super gücü məhz buradadır. İkincisi, məntiqi riyazi intellekt. Başqa sözlə, rəqəm və məntiq zəkası. Bu insanlar üçün dünya sanki həll edilməli nəhəng bir tapmacadır. Onlar hər yerdə səbəb-nəticə əlaqələri axtarırlar. Ən mürəkkəb problemləri belə xırda hissələrə bölüb həll etməkdən həzz alırlar. Bir şahmatçı və ya kompüterə mürəkkəb kodlar yazan bir proqramçı bu zəkanın canlı nümunəsidir. Növbəti zəkamız musiqi ritmli intellektdir. Yəni, musiqi zəkası. Bu insanlar dünyanı elə bil ki, səslər və ritmlər vasitəsilə duyurlar. Onlar eşitdikləri melodiyaları çox asanlıqla yadda saxlayır, musiqi alətlərində ifa etməyi qısa zamanda öyrənirlər. Hətta adi şəhər səs küyündə və ya yağan yağışın səsində belə özünə məxsus bir ritm tapa bilərlər. Dördüncüsü, məkan-vizual intellekt. Buna şəkil zəkası da deyə bilərik. Bu insanlar dünyanı sanki gözlərində canlandırırlar. Onlar beyinlərində çox asanlıqla üç ölçülü obrazlar yarada, xəritələri rahatlıqla oxuya və ya bir otağın dizaynını tamamilə dəyişə bilərlər. Məsələn, bir binanın planını cızan memarı və ya cansız bir daş parçasından möhtəşəm bir heykəl yaradan heykəltaraşı düşünün. Onların zəkası məhz budur. Beşinci növ bizi birbaşa təbiətin qoynuna aparır. Naturalist intellekt, yəni təbiət zəkası. Bilirsinizmi, bu sadəcə bitkiləri sevmək deyil, daha dərin bir şeydir. Bu, təbiətdəki naxışları, əlaqələri, sistemləri anlamaq bacarığıdır. Məsələn, buludlara baxıb havanın necə olacağını təxmin edən bir fermer və ya meşədə heyvanların izlərini oxuya bilən bir bələdçi məhz bu zəkaya sahibdir. Altıncı zəkamız bədən kinestetik intellektdir. Qısaca desək, bədən zəkası. Bu insanlar öz düşüncələrini bədənləri vasitəsilə ifadə etməkdə ustadılar. Bir rəqqasın o zərif hərəkətlərini və ya bir idmançının o dəqiq atışını gözünüzün qabağına gətirin. Onlar üçün öyrənmək, hərəkət etmək deməkdir. Onlar nə isə oxumaqdansa etməklə daha yaxşı öyrənirlər.
Yeddinci zəka isə şəxslərarası intellektdir, yəni insan zəkası. Bu insanlar başqalarını sanki oxumaqda bir mütəxəssisdirlər. Onlar bir otağa girəndə oradakı gərginliyi dərhal hiss edə, insanların bədən dilini anlaya və bir-birindən fərqli insanları ortaq bir məqsəd ətrafında birləşdirə bilərlər. Məsələn, əla bir müəllimi, bir diplomatı və ya bir komanda kapitanını düşünün. Və nəhayət, sonuncusu fərd daxili intellekt, yəni özünü tanıma zəkası. Bu insanın öz daxili dünyasına səyahət etmək bacarığıdır. Bu insanlar öz hisslərini, motivasiyalarını, güclü və zəif tərəflərini çox dərindən başa düşürlər. Onlar öz daxili kompaslarına güvənirlər və buna görə də çox vaxt müstəqil şəkildə doğru qərarlar verə bilirlər. Yaxşı, ağıllı olmağın bu 8 fərqli yolunu gördük. Amma bəlkə də indi soruşursunuz ki, yaxşı, bəs mən necə? Mənim güclü tərəfim hansıdır? Elə 4-cü hissədə məhz bu suala cavab axtaracağıq. Gəlin, güclü tərəflərinizi kəşf edək. İndi gəlin biraz özümüzə fokuslanaq. Bax, bu cədvəl sizə biraz kömək edə bilər. Bir anlıq düşünün, siz daha çox kitablarla, hekayələrlə vaxt keçirməyi sevirsiniz. Bəlkə də sizin gücünüz verbal-lingvistik zəkadadır. Yoxsa rəqəmlər, məntiqi tapmacalar sizi daha çox cəlb edir. O zaman məntiqi riyazi zəkanızın güclü olma ehtimalı var. Bəs rəsm çəkmək, dizayn etmək necə? Bu, məkan-vizual zəkaya işarə ola bilər. Əgər idman, rəqs, ümumiyyətlə hərəkətdə olmaq sizin üçün vacibdirsə, o zaman bədən kinestetik zəkanızı düşünün. Təbiətdə olmaq sizə bir rahatlıq, bir huzur verirsə, naturalist zəkanız ön plandadır. Və ya bəlkə siz insanlarla işləməkdə, onlara liderlik etməkdə özünüzü daha rahat hiss edirsiniz. Bu da sizin şəxslərarası zəkanızın gücüdür. Bu cədvələ bir də baxın və düşünün, hansı sahələr sizə daha doğma gəlir. Yaxşı, güclü tərəflərimizi anladıqdan sonra əsas sual ortaya çıxır. Bu məlumat bizim nəyimizə lazımdır? 5-ci hissəmiz məhz bunun haqqındadır. Yeni öyrənmə yolları. Çünki Gardnerin nəzəriyyəsinin ən güclü tərəfi bəlkə də elə budur. Hər kəs öyrənə bilər, sadəcə hər kəsin özünə məxsus bir yolu var. Bu şəkil məncə hər şeyi mükəmməl şəkildə izah edir. Baxın, soldakı ənənəvi baxış necədir? Uğura gedən tək, dar, boz və dik bir cığır. Elə bir hər kəs eyni yolla getməyə məcburdur. Sağda isə Gardnerin bizə təqdim etdiyi dünya var. Rəngarəng, geniş, fərqli-fərqli yollarla dolu bir mənzərə. Burada uğura aparan tək bir yol yoxdur. Bir çox yol var. Və ən əsası, bu yolların hər biri dəyərlidir. Beləliklə, bütün bu danışdıqlarımızdan çıxarılacaq ən vacib nəticə nədir? Əslində çox sadədir. Əsas ideya odur ki, hər kəs özünə məxsus şəkildə ağıllıdır. Sual, sən ağıllısanmı? Deyil. Əsl sual budur ki, sən necə ağıllısan? Və bu yeni anlayışla sizi bir sualla baş-başa buraxmaq istəyirəm. Artıq öz super güclərinizi, yəni potensial güclü tərəflərinizi təxmin edirsiniz. Bəs bu güclə yaratmaq istədiyiniz ilk şey nə olacaq? Hansı yeni bacarıq öyrənəcəksiniz? Unutmayın, özünüzü kəşf etmək bəlkə də həyatınızın ən həyəcanlı səyahətidir və bu səyahət elə indicə başlayır.